Qarabağ ermənilərinin separat rəhbəri Arayi Karatunyan və oyuncaq müdafiə naziri Cəlal Harutyunyan cəbhənin müxtəlif hissələrini ziyarət edərək əməliyyat şəraiti ilə tanış olub. Separat rejimin başçısı Azərbaycan tərəfindən gözlənilən təhlükəsizlik problemlərinin daima erməni qüvvələrinin diqqət mərkəzində olduğunu və düşmənə, yəni Azərbaycana qarşı tutarlı cavab verəcəklərini qeyd edib. Harutyunyan deyib ki, düşmənin istənilən hücumu tərəfimizdən ağır və dağıdıcı əks zərbə ilə mükafatlandırılacaqdır.